tariximizə qanla yazılan Xocalı faciəsindən 27 il ötür. Sən mənim köçümdə çarpın ürəksən, mən sənin köçündə kiçik bir zərrə. Mənə qanat verən, mənə qanat verən oldu deyəksən, adına özünə vətən deyirəm. Xalqımızın yaddaşında tariximizin ən faciəli günlərindən biri kimi dərin iz buraxan Xocalı faciəsinin il dönümü ilə əlaqədar Bakı Konqres Mərkəzində Ağrı Gecəsi adlı tədbir keçirildi. Gənclər Fondunun təşkilatçılığı ilə Xocalıya Ədalət Beynəlxalq Kampaniyası çərçivəsində təşkil olunan tədbirdə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva, rəsmilər və minlərlə gənc iştirak etdi. Tədbirdə çıxış edən Gənclər Fondunun icrası direktoru Fərid Cəfərov Xocalıya Ədalət Kampaniyası çərçivəsində görülən işlərin miqyasının ildən ilə daha da genişləndiyini bildirdi. Gənclər Fondunun əsas fəaliyyət istiqamətlərindən biri gənclərimiz arasında vətənpərvərliyin təbliğ olunmasıdır. Gənclərimizin milli mənəvi dəyərlərə bağlı böyüməsinə dəstək verməkdir, bunu təbliğ etməkdir. Və bugünkü tədbirimiz də məsələ 27 il əvvəl xalqımızın üzləşdiyi bu soyqırım cinayətinin təbliğ olunması, gənclər arasında yayılması ilə bağlı idi və sevindirici aldı ki, bu tədbirimiz Xocalı Ədalət Beynəlxalq Maarifləndirmə Kampaniyası çərçivəsində təşkil olunurdu. Xocalı faciəsinin canlı şahidləri Əsəd Fərəcov və Vali Hüseynovun soyqırımın dəhşətləri barədə danışdıqları isə həmin hadisələri tədbir iştirakçılarının gözündə bir anlıq canlandırdı. Şəxsi hekayələr bizi bugün daha da emosional elədi. Nəyə görə? Çünki biz bir var ki, statistikaya baxırıq, yəni film izləyirik və bir də var ki, canlı şahidlərin öz dilindən bugün həmən bir hissləri yenidən onlarla yaşadıq. Tədbirdə həmçinin İsrailli ekspert Ariye Qut və Əmir Qutun birgə qələmə aldıqları ermənilərin Azərbaycanlılara qarşı törətdikləri Xocalı soyqırımından bəhs edən Ağrı bədii sənədli romanının təqdimatı da oldu. Sonda Xocalı faciəsi ilə bağlı film nümayiş etdirildi.